أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والعاقبة للتقوى واليقين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، حبيبنا وحبيب إله العالمين أبو القاسم محمد. وعلى آله الطيبين الطاهرين، ولعنة الله على أعدائهم أجمعين، من الآن إلى قيام يوم الدين. فقد قال الله تبارك وتعالى في محكم الكتاب: أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم، وإذا تولى سعى في الأرض ليفسد فيها ويهلك الحرث والنسل والله لا يحب الفساد. صدق الله العلي العظيم، وصدق وبلغ رسوله النبي الكريم. عباد الله، أوصيكم ونفسي بتقوى الله. جمال پیغمبر صلوات الله علیه. اللهم عزیز مؤمنلر، Azərbaycan xalqının nümayəndələri, müsəlman bazı qardaşlarımız, ağsaqqallar, sizləri bu cümə günündə, bu əziz gündə, bu mübarək gündə yeganə yol olan əzəli və əbədi Allaha tərəf aparan o yol təqvadan keçib özümü və sizləri təqvaya dəvət edirəm. Və inşallah Allahdan rizam budur ki, Allah Subhanahu və Teala bu yolda bütün müsəlmanlara və biz Azərbaycan xalqına, Azərbaycanda yaşayan müsəlman bazı və qardaşlarımıza kömək olsun inşallah. Və gələn günlərimiz Allah İzzət Cəlali əzəməti xatirinə günbə gün yaxşı ilə əvəz olunsun inşallah. Bugünkü günümüz, yəni moizə, cümə gününün moizəsini istərdim ki, fitnə, fəsad törətmək. Məhz əlil xüsus xutbənin əvvəlində də Qur'an ayəsini, Bəqərə surəsi 205-ci ayədə fitnə, fəsad haqqında danışdıq. Fitnə elə bir əməldir ki, hər hansı bir insan və yaxud da toplum, cəmiyyət ona mürtəkib, yəni ona qarışsa, fitnəyə əlin bulaşdırsa, fitnə çox fəsad törədən bir cəryandır. Ümumiyyətlə, insan aləmində və İslam aləmində fitnəyə yol verilməzdir. Və Allah Subhanahu və Teala Qur'an-ı Kerimin ayələrində buyurur ki, ey insanlar, hər kəs ki aramızda fitnə edərsə, fəsad törədəcəksə, o həmən cəmiyyət və toplum xeyir tapmaz. Çünki fitnə elə bir bəyənilməyən bir işdir ki, insan onu əmələ gətirməklə insanın həyatı dəyişər. Və yaxud da fitnə hər hansı bir cəmiyyətə, bir topluma girərsə, o cəmiyyəti zəifləşdirər. Və yaxud da hər hansı bir inanc sahiblərinin qəlbinə girərsə, o toplumun içində fitnə, fəsad olarsa, fitnənin və fəsadın əməli olaraq həmən o cərəyanların, o toplumun, o sadiq olan insanların arasında parçalanma yaranacaq. Yarandığı üçün də insan iflasa uğrayacaq. İflasa uğradıqdan sonra da Allahın sevmədiyi bir bəndələrinə çevrilirlər.
Allah Subhanahu ve Teala diyor, ey insanlar, siz fitne tarafında olmayın veyahut da ki fitneye baş koşmayın veyahut da ki her zaman ki fitne olarsa bil ki orada şeytan vardır. Ve her zaman ki o yerde şeytan olacaksa bil ki insanlar arasında, cemiyet arasında, insanlık arasında parçalanma vardır. Parçalanma olmasın diye ben fitneye uymayın. Fitne şeytan amelidir. Fitnenin bir neçe merhalesi var. Fitne salmakla aileni dağıtmak olar. Fitne salmakla cemiyeti dağıtmak olar. Fitne salmakla İslam alemini dağıtmak olar. Fitne salmakla İslam'da olan, dahilinde olan inan sahiplerini, müminleri onların arasında fitne salmakla onlarda parçalanma yarada bilirler ve bilerler. Bunu etmemek için, buna yol vermemek için insanlar değil, mühkem olun. Fitneye uymayın. Eğer İslam'ın arasında fitne yaranarsa insanlar mezhepler arasında tokuşmalara baş getirip çıkartacak. Eğer aynı mezhebin arasında fitne, fesat söylenecekse insanlar arasında birbirine inamsızlık yaranacak. Ve bu mukabilden onların inamı zayıfladıkça İslam'dan uzaklaşabilirler. İslam'dan uzaklaştıkça da şeytanın yolu açıktır, kapısı açıktır. Ona taraf yön alacak. Ona taraf yön almasın diye ben şeytan kisminde veyahut da şeytanın hizbinde, şeytanın partiyasında olmasın diye ben bir beni Adem. Fitneye koşulma, fitneye gitme. Fesat törenecek o fitneden, ona gitme. Yani insan gıybet etmemelidir. Suizan etmemelidir. Nahak danışmamalıdır. Yalan danışmamalıdır. Bunlar olarsa Allah o insanları beğenmir ve onun cezasını Kur'an-ı Kerim'in ayelerinde buyurur. Salavat Peygamber cemaatine. Allah Teala Kur'an-ı Kerim'in Bekara suresinde buyurur. وَمِنَ النَّاسِ مَنْ يُعْجِبُكَ قَوْلُهُ فِي الْحَيَاةِ الدُّنْيَا وَيُشْهِدُ اللّٰهُ عَلَى مَا ف۪ي قَلْبِكِ وَهُوَ الْأَلَدُّ الْخِسَانِ صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمِ. Bir insanların elesi var ki onun dünya hayatındaki davranışı seni heyran eder. وَمِنَ النَّاسِ مَنْ يُعْجِبُكَ قَوْلُهُ seni tecrübe getirecek, seni inandıracak özüne. قَوْلُهُ neyi? قَوْلُهُ onun danışığı. Onun dedikleri bir seni dünya hayatında bir danışığı seni heyran edecektir. Yu'cibuke diyor. Ve o Allah'ı öz kalbinde olana şahit tutar. Ve o diyor hemen o danışan insan Allah'ı öz kalbinde olana şahit tutar. Halbuki diyor o insan o düşmanların en gaddarıdır. O insan düşmanların en sevmediği bir insandır. قَوْلُهُ فِي حَيَاتِ الدُّنْيَا وَيُشْهِدُ اللّٰهُ عَلَى مَا ف۪ي قَلْبِهِ وَهُوَ الْأَلَدُّ الْحِسَامِ deyir, o insanların en pisidir. Bu cür insanlardan deyir, uzak dur. Bu cür insanlara yakın gitme. Deyir, o insan ki ele danışacak ki, elbette ki, ama Allah'ı öz kalbindekilerle bir tutacaksa ve seni ona inandırmak isteyecekse söhbet fitne ve fesattan gelir. Deyir, beni Adem o insanlara baş koşma. Yine Bekara suresinde Allah Teala buyuruyor ki: "Ve izâ tevalla sa'a fil erzi li yufsida fiha ve yuhlika el harasa ve'n nesla vallahu la yuhibbu'l fesad." Yine hutbemin evvelinde buyurduğum ayet diyor. "Ve izâ tevalla sa'a fil erzi li yufsida fiha ve yuhlika el harasa ve'n nesla vallahu la yuhibbu'l fesad." Bir yüz döndüren senden o insan ki deyir, senden üz döndüren ve senin yanından çıkıp giden insan deyir. Yahut iş başına geçen zaman o insan ki senin yanından ki üz döndürü çıktı, gitti senin yanından. Ya üz döndürü senden ya bir işe çıktı, gitti deyir. Zaman ise yeryüzünde fesat töretmek, ekin sahalarını ve nesli mahvetmek için yola düşer. Ve nesle. O nesli mahvetmek yolu. Allah deyir, fesadı sevmez. İnne Allah la yuhibbul fesad. Bir insan haberdar ol. Bekara suresinin 205. ayetindedir.
Elə ki, deyir, səndən ayrıldı, üz döndərdi sənə, bayaq da ki, bir vəzifəyə keçdi, bütün o dedikləri deyir, yaddan çıxar və başlayacaq fəsad törətməyə, incitməyə. Allah qorun, Qəani Kərimin Bəqələ Sürəsinin 205-ci ayəsində buyurur ki, İnnəllaha la yuhibbul fəsad. Vəllahu la yuhibbul fəsad. And olsun Allaha ki, Allah fəsadı sevməz. Allah fəsadla bir deyil. Allah fəsaddan uzaqdır. Allah fəsad eləyəni yanında deyil. Fəsad nə qədər olarsa, Allah da bir o qədər o insandan, bəni Adəmdən uzaq olar, deyil. Uzaq olduqca da sən də deyil insan ondan uzaq ol. Fəsada qoşulma ilə. Yenə buyurur Quranda, Bəqələ Sürəsində, وَإِذَا قِيلَ لَحُتَّقُ اللّٰهُ أَخَزَتْهُ الْعِزَّةَ بِالْإِسْمِ فَحَسْبُهُ جَهَنَّمُ وَلَبِئْسَ الْمِحَادُ Gör nə deyir? Deyir, وَإِذَا قِيلَ لَحُتَّقُ اللّٰهُ Elə ki, həmən o insanlara ki, təfriqə yaradırlar, fəsəd yaradırlar, günah deyirlər, qeybət edirlər, suizən edirlər, pis insanları bir-birinə vurmaq istəyirlər. Və izə qeylə ləhud ittəqullah, elə ki, onlara deyilsə ki, Allahdan qor elədiklərin üçün, bu fəsadı törətmə, təfriqə aparma, iki qardaşı arasında vurma bir-birinə və yaxud da bir ailəni bir-birinə vurma və yaxud da ki, bir toplumu, bir cəmiyyəti kəndi bir-birinə vurma, ittəqu, elə ki, deyil, o insanlara, elə xislətli o evan insanlara deyiləcək ki, ittəqullah, اَخَزَتْهُ الْعِزَّةُ بِالْعِسْمِ O günahların müqabilində اَخَزَتْهُ özlərini təkəbbür aparacaqlar, deyir. Özlərini izzətli sayacaqlar elədiklərinin müqabilində. فَحَسْبُهُ cəhənnəm Onların həsb etdikləri, o xislətdə olan insanların həsb etdikləri mükafatları Allah tərəfindən cəhənnəm, cəhənnəmdir. وَلَبِسَ الْمِحَادِ Və həmən o yer, əleyhissalam, çox pis bir yerdir. Cəmalı Peyğəmbər sələfadır ki, dedi. Sonra buyurur ki, وَمِنَ النَّاسِ مَنْ يَشْرِي نَفْسَهُ اِبْتَغَى مَرْزَاتِ اللّٰهِ وَاللّٰهُ رَعُوفِ الْبِالْعِبَادِ وَمِنَ النَّاسِ مَنْ يَشْرِي نَفْسَهُ اِبْتَغَى Mərzatillah və Allahu rəufu bil-ibad. Yəni, aramızda, insanların arasında elələri də var ki, Allahın rizayətini, Allahın gözəlliyini qazanmaq üçün öz canlarından belə uf demədən keçərlər. Və Allahu rəufu bil-ibad. Və Allah da onların etdiyi bu ibadətlərinə görə o bəndəsindən dostdur. O bəndəsinə çox dostdur. Allah belə bəndəsini sevir. Buna misal olaraq, Həzrəti Peyğəmbər əleyhissalam Məkkəyi müəzzəmədən Mədinəyi münəvvərəyə hicrət edəndə Həzrəti Əli əleyhissalama nə dedi? Dedi, ya Əli, səhərə kimi mənim əvəzimə yatdığım yerdə uzan və düşmənlər bilməsinlər ki, mən hicrətə başlamışam. Əli əleyhissalam heç bir söz demədən Allahın rizayəti bundadırsa, canla, başla o işi görməkdə Peyğəmbər əleyhissalama İslama kömək oldu. Ona görə deyir, Allah subhanahu və teala bu ayəni təfsir alimləri buyururlar ki, Həzrəti Əli əleyhissalama görə, onun şəninə görə, onun etdiyinə görə, Allah rizayətini qazanmaq üçün etdiyi o addıma görə Allah teala bu ayəni göndərdi ki, Bəqələ surəsində ki, və minənnaz insanların arasında elələri də var ki, Allahın rizası qəbulun tapsın deyibən, öz canından, malından keçməyə hazırdılar. Can şirin şeydir. Amma Əli əleyhissalam ölümü gözünün önünə alaraq Peyğəmbər əleyhissalamın yatdığı yerdə, uyduğu yerdə o da uzandı və onun özünə büşdüyü həmən o parçanı özünə büşdü ta səhərə qədər. Allah subhanahu və teala buyurur ki, Vəllahu rəufu bil ibad. Bir insan Peyğəmbər çatdır insanlara Vəllahu rəufu bil ibad. Allah belə bəndələrini sevir. Ondan dostdur. Ona dostluğunu izhar edir Allah'tan. Kime? Hazreti Ali Aleyhisselam. Biz de Allah'ın bendesi, yakın bendesi olmak için, Allah'ın sevimli bendesi olmak için o adımı atabiliriz ki Allah sevimli bendesi olaq, Allah'ın azizi olaq, Allah bizi sevsin.
Allah bizi değerlendirsin. Allah bizden razı olsun. Ve Allah necə ki Kur'an-ı Kerim'in özünde buyurdu ki Vallahu raufil bil ibad. Peygamber Allah Teala belə bəndələrindən, onun belə qullarından razıdır. Razı olmağından əlavə raufil bil ibad. Onunla dostdur, dostluq edir. Xoş insanın halına ki onun dostu Allah olar. İnsan cəmiyyətdə, toplumda özünə bizdə adətdir. İndi deyirik ki, yaxşı dost yoxdur. Bəzən də çox insanlar deyirlər ki, yaxşı dost insanın öz ailəsidir, ondan başqa dost yoxdur. Sadəcə salamlılık var, tanışlıq var. Allah buyurur ki, ən gözəl dostluq mənləndir. Ən etibar olması dost mənləndir. Sən mənlə dost ol. Sənin etimadını doğrulan dost mən olaram. Sənin arxanda dayanan mən olaram. İstər bu dünya, istər ahirət aləmində. Sənin çətin günlərində, çətin anlarında sənə dost olası adam, dost olur istəyən, dost olası bir varlıq varsa o da mənəm. Həqiqi dost mənəm. Həqiqi dünya və ahirətdə olan, arxanda dayanan bütün əməllərinin ona təvəkkül və sənə həmd etməyinlə sənə layiq olan dost ey bəni Adəm, mənəm. Mənim rizayətimi, mənim dostluğumu qəbul edirsənsə, mənim buyurduqlarıma əməl et, dünyada fitnə və fəsad törədənlərdən olma. Fitnə insanın qəlbinə bir ləkədir. Fitnə, fəsad insan aləmini dağıdan, toplumu dağıdan, insanlığı dağıdan, xeyri dağıdan, yaxşını məhv edən, aradan aparan bir amildir ki, Allah Teala deyir ki, həzər et və onların yeri cəhənnəmdir. Və bu insanlar yer üzündə onlara fitnədən, fəsaddan uzaq ol, özünə bunu yaraşdırma deyəndə, hətta Allahdan qorx bu işi görmə, o insanlar nə edərlər? Özlərinə təkəbbür edərlər ki, elədikləri günahların müqabilində. Yəni, o özünü qürurlanırlar. Allah deyir ki, onların yeri cəhənnəmdir. Ya Peyğəmbər. Və cəhənnəm də elə bir yerdir ki, vay onların halına. Amma deyir ki, aramızda elə insanlar da var ki, mənim rizayətimi qazanmaq üçün, mənim dostum olmaq üçün o insanlar Allah yolunda addım ata bilərlər. Çox uzağa getmək lazım deyil. Sadəcə olaraq insan fəsad və fitnə törətməsin. İki qardaşı bir-birindən etməsin. İki dostu bir-birindən etməsin. Atanı baladan, balanı atadan etməsin. Bir ailəyə xətər yetirməsin. Bir işdə olan bir insanı digərindən gözündən salmasın. Onun çörəyinə bais olmasın. Üzünə gülüb arxadan pis sözlər danışmasın. Ona qeybət etməsin, ona rişqənd etməsin, onu məsxərə etməsin. Allah sevmir belə bir insanları. Deyir, fitnə törədən insanların yeri cəhənnəmdir. Peyğəmbər, mənim göndərdiyim Peyğəmbər. İnsanlara çatır o insanların yeri, əgər fitnə törədərlərsə, bilə-bilə Allah deyir ki, mən onların günahını kesmərəm. Ta ki onlar həqiqətən də Allah yoluna qayıdıb istiğfar etməzlərsə və o riya etdikləri, fitnə yaratdıqları ailələrin arasında o barışığa gəlib çatmazlarsa və o barışığı etməzlərsə və yaxud o insanlara deməzlər ki, bəli, həqiqətən də bu fitnəni, bu fəsadı, bu yalanı, bu qeybəti, bu pisliyi yaradan mən idim. Şeytanın yolunda olan mən idim. Bu sınına səbəb olan mən idim. Siz pak idiniz. Mən sizi ayırdım bir-birinizdən. Mən sizin aranızda nifaq saldım. Hər nifaq salan Allah deyir, yeri cəhənnəmdir. Amma hər bir xoş iş görən Allah deyir ki, vallahu raufu bil ibad. And olsun deyir, mənə deyir. Mənim cəlalıma, izzətimə deyir. Allah, and içi Allah da Allah. Raufu bil ibad. Peyğəmbər inandır o insanları ki, mən o insanlarla dostam. İlahi pərverdigar-ı aləm. Sənə and verir izzət cəlalın əzəmətinin xatirinə. Burada eyləşənlər, ana bacılarımız, qız gəlinlərimiz, ahsaqqallar və canlarımız, ilahi bizləri də dost qərar verir ki, ya Rəbbə. İlahi qəlbimizdə əgər bilərəkdən və yaxud da bilmərəkdən bugünə qədər fitnə yaradacaq bir şey eləmiş isə, bir səhv buraxmış isə, bir günah etmiş isə, fəsad törətmiş isə, ilahi, ya Rəbbim Allah, qeybət eləmiş isə, qeybətsiz insan yoxdur. İlahi günah etmiş isə, ilahi İzzət Cəlalın xatirinə, əzəmətinin xatirinə, oxuduğumuz bu Qur'an, Bəqərə surəsinin ayələri xatirinə, ya Rəbbim Allah, bizləri xəcalətli etmə ki nə.
İlahi bizim elediklerimizi bağışla yine. İlahi bizi öz sevdiğin o rauf olan bendelerinden karar ver yine. İlahi bizleri sana yakın olan insanlardan karar ver yine ya Rabbi. Sonra yine buyuruyor Kur'an-ı Kerim'in Bakara Suresi'nin ayetinde 208. ayette Ya eyyühellezine amenu udhulu fissilmi kaffeten ve la tettebi'u kutubati şeytan innehu lekum aduvvun mubin. Adıca buyuruyor Ya eyyühellezine amenu. Ey iman sahipleri, ey iman getirenler, ya Peygamber çattır o iman sahiplerine, o namaz kılanlara, o ibadet edenlere, o beni çağıranlara, üzünü mene tere, kıbleye tere tutanlara ve menden her şey isteyenlere ya eyyühellezine amen. Ey iman sahipler, ey iman getirenler. Udkulu fissilmi kafbeten ve la tettebi'u kutubati şeytan. Allah'ın yoluna hamılıkla deyip dahil olun. Hamılıkla girin Allah'ın yoluna. Ve la tettebi'u kutubati şeytan. Şeytanın kademlerine siz de kademlerinizi koymayın. Eğer koysanımız şeytanın kademlerine kademi biz fitne yaradan olarak, fesat töreden olacak, gıybet eleyen olacak, suizan eden olacak, insanı birbirinden ayıran olacak, Allah'ın sevmediği bende olacak, Allah'ın nefret ettiği bende olmamak için Allah Teala buyurur ki hamılıkla ey iman sahipleri, ey namaz kılanlar, ey oruç tutanlar, ey beni derk edenler, ey her gün nefesini alıp veren insanlar, ey her gün gözünün önünde onun yakınları, kohumları, azizleri dünyadan köçen insanlar, ey Allah'ı derk edeyen insanlar, ey bu kainatı gören insanlar, ey hakkı nahaktan ayırmayı bacaran insanlar, ey akıllı insanlar, bilin haberiniz olsun. Hamılıkla Allah'ın yoluna kaffeten, hamılıkla dahil olun. Birlikte dahil olun. Ve la tettebi'u kutubati şeytan. Ama size ben emanet koyuram. Ama size ben tövsiye edirem. Ben size emir edirem ki Allah'ın beğenmediği şeytan ki var, onun kademlerine, onun koyduğu, ayağa koyduğu yerlere siz rehberlerimizi, ayaklarımızı, kademlerimizi basmayın. Koymayın öz ayaklarımızı onun ayaklarının üstüne. Onun geçtiği yola koymayın. Siz Allah yoluyla kesin. اِنَّهُ لَكُمْ عَدُوٌ مُّب۪ينَ Meğer siz bilmezsiniz ki o sizden açık aşikara düşmendir. Meğer siz bilmezsiniz ki şeytan yolunda olsanız Allah Teala sizi sevmeyen bendelerden, o sırada olanlardan karar verecek. Meğer siz bilmezsiniz ki siz eğer şeytan yolunda, biz eğer şeytan yolunda olsak şeytanı nefsimize kulluk ederek ve ondan sonra Allah'ın bendeçiliğinden çıkarıq. Necə ki şeytan özü Allah'ın bendeçiliğinden çıxdı. Necə ki o bütün elədiklərinə qiymət və dəyər verə bilmədi. Allah'ın bendeçiliğinden, itaətindən çıxan oldu. Biz de əgər şeytanın yoluna qədəm atsaq, fərq etməz hər bir formada, hər bir şəkildə, üzə görüb arxadan başqa bir tədbirlərdə olsaq, Allah'ın sevmədiyi bendeyik. Kimliyindən asılı olmayaraq, tutduğu vəzifəsindən asılı olmayaraq, gecə gündüz namaz qılmağından asılı olmayaraq, 100 dəfə də həccə getməyindən asılı olmayaraq, fərq etməz, hər gün gecə gündüz yeri ibadətgahı məscid ola, barigah ola, Kərbəla ola, Məşhəd ola, həcc ola, fərq etməz, Həzrət Həkimə xanımın barigahı ola, hər bir məscid ola, bu insan ki kimliyindən asılı olmayaraq, Allah Subhanahu ve Teala Kur'an-ı Kerim'inde gönderdiği sonuncu kitabında buyurur ki insan beni Adem, bir peygamber insanlara çattır ginen o insanlar ki Allah'ın sevmediği işten, Allah'ın beğenmediği bir işten, fitne yaradan, fesat yaradan, gıybet edeyen, yalan danışan, ev yıkan insanlardan olacaklarsa onlar benim sevmediğim bir bendediler ve onların yeri benim yanımda yoktur. Onlar zalimlerdendir ve onlar için elə bir yer təyin etmişəm ki, adı cəhənnəmdir. Onlar da mərtəbələrdən ibarətdir. Deyir Peyğəmbər, heç bilirsən ki, necə əzablı bir yerdir o cəhənnəm? Ya Peyğəmbər, heç bilirsən ki, o yer necə əzablı bir yerdir? Allah'a and verir, öz cəlalı, öz əzəməti xatirinə Allah Teala cəhənnəmi müsəlman aləmindən və biz müsəlmanlardan, biz Azərbaycanlardan, bura gələn bazı kardeşlerimizden
üzerinden, ailelerin üzerinden uzak karar versin. Cemal-i Peygamber salavat-ı şerif. Allah Teala Kur'an-ı Kerim'in Nahl Suresinin 88. ayetinde böyle buyurur. Diyor, buyurur ki اَلَّذ۪ينَ كَفَرُوا وَسَدَّ عَنْ سَب۪يلِ اللّٰهِ زِدْنَاهُمْ عَزَابًا قَوْمَ الْعَزَابِ فَوْقَ الْعَزَابِ اُذُوا اِسْلَامِ اَلَّذ۪ينَ كَفَرُوا وَسَدُّوا عَنْ سَب۪يلِ اللّٰهِ زِدْنَاهُمْ عَزَابًا فَوْقَ الْعَزَابِ بِمَا كَانَ يُفْسِدُونَ Sallallahu aleyhi ve sellem. Ey Peygamber, اَلَّذ۪ينَ كَفَرُوا O insanlar ki küfür ettiler, fitne, fesat yarattılar. Ettikleri, türettikleri fitne, fesada göre insanları وَسَدُّ عَنْ سَب۪يلِ اللّٰهِ Allah yolundan döndüren وَسَدُّ عَنْ سَب۪يلِ اللّٰهِ Allah yolundan döndürdü زِدْنَاهُمْ عَزَابًا فَوْقَ الْعَزَابِ Onların bir azablarının üstüne bir azab da artacak. زِدْنَاهُمْ زَادًا زِدْنَاهُمْ Biz artırdık. هُمْ Onların əzabın, fəvqəl əzab. Əzabın üstə bir əzab yenə göndərdik. Bimə kanu yefsidun. Etdikləri o fəsada görə, etdikləri o fitnə fəsada görə onların deyir, zidnahum əzabəl fəvqəl əzab. Onların əzabını daha da artırdıq. Daha da üstünə bir də əzab verdik. Baxın, Allah Teala Qur'an-ı Kerimində biz insanları öz yoluna, yəni haqq olan yola, Allah'ın bəyəndiyi bir yola, Allah'ın seçdiyi bir yola, biz insanlar üçün daha yaxşı olan bir yola dəvət edir. Amma biz insanlar o yolu görməzdən keçib bəyənməyən bir yerlərə qayıdırıq. Öz nəfsimizə uyaraq, şeytanı özümüzə qalib edərək Allah'ın bəyənmədiyi bir bəndəsinə çevirilirik. Allah da axırda Qur'an-ı Kerimdə Bəqərə Suresinin, Nəhl Suresinin 88-ci ayəsində buyurur ki, اَلَّذ۪ينَ كَفَرُوا وَسَدُّوا عَنْ سَب۪يلِ اللّٰهِ O insanlar ki küfürdülər, küfür edərlər, kefaru, küfür edirlər, وَسَدُّوا عَنْ سَب۪يلِ اللّٰهِ Allah'ın yolundan digərlərini çıxardarlar, زِدْنَاهُمْ فَوْقَ الْعَزَابِ Onların deyir, əzabların üstünü daha da əzab verəcəyik. Daha da pis olacaqlar onlar. Bəzən aramızda, yaxınlarımızda və yaxud da iş yoldaşlarımızın arasında və yaxud da cəmiyyətdə Gəlib deyirlər ki, bəs bizim müşküllərimiz günbə gün artır. Məyər mən namaz qılanam, mən ibadət edənəm, mən Allahı çağıranam. Bəlkə də belə bir hərəkət edirik həyatımızda ki, digər ailələri dağıdırıq və yaxud da ki, elə bir şey edirik kiminsə çörəyinə bais oluruq və yaxud da elə bir şey edirik ki, kiminsə cavanın ləkəliyirik və yaxud da belə bir şey edirik. Hər bir formada istəməyən bir şey edirik. Ondan sonra gəlib qapanırıq Allahın hüzuruna, dəstəmaz alırıq, gecə namazlarında buraxmadan namaz qılırıq, sonra ağlayırıq Allahın hüzurundakı pərvərdigar aləm, axı mənim işim düzəlmir. Və yaxud da xəstəlik məni bürüyüb, mən nə qədər dua edirəmsə, nə qədər qapılar açıramsa, bu qapılar mənim üzümə bağlıdır, səbəb nədir? Bax, belə bir şeylərin olması səbəb olur ki, biz insanların həyatında belə təlatümlər əzizlərimizə, yaxınlarımıza olur və onun da çətinliyini biz çəkirik. Amma danışanda deyirik ki, nə olub görəsən, mənim hər bir şeyim yerində, namazım, orucum, hər bir şeyim yerində. Nədir ki səbəb? Mən bu olan çətinliklərdən çıxa bilmirəm. Peyğəmbər əleyhissalamın hədis şərhlərində belə yazılır. Deyir, İyyakum vəl fitənə İyyakum vəl fitənə Deyir, insanlar, fitnədən qaçın. Hədistir, Peyğəmbər Aleyhisselamın hədisidir. Buyurur, İyyakum vəl fitənə. Və nə adam deyir, ey insanlar, fitnədən qaçın, çəkinin, uzaqlaşın, yaxınlaşmayın fitnəyə. Fəinəl lisanə fihə mislu vəqət seyfi. Subhanallah. Görün, Peyğəmbər Aleyhisselam necə buyurur. Deyir, fitnədən, İyyakum vəl fitənə. Fitnədən qaçın insanlar. فَاِنَّ الْلِسَانَ ف۪يهَا مِسْلُ وَقَعَ السَّيْف۪ي Həqiqətən də fitnəyə açılan dil qılıncdan daha kəsərlidir. Həqiqətən də fitnəyə açılan dil
kılıncdan daha keserlidir. Ondan kaçın, hezer edin, yakınlaşmayın ona. Onu etsez kılıncdan daha süratlidir. Kılıncı vurursan bir insana tamamen kurtardı, öyle mi? Ama diyor ki, siz eğer dilinize hakim kalmasanız, dilinizi fitneye, hesada bulaştırsanız, o kılıncdan daha itidir, daha çok tesirlidir, daha tez tesirlidir, daha tez mahvedecek, daha tez doğrayacak, daha tez telef olacak insanlar, daha çok mahvolacak aileler, daha çok kütle mahvolacak, daha çok cemiyet mahvolacak, daha çok İslam mahvolacak. Eğer İslam'ın arasında fitne varsa, eğer cemiyetin arasında fitne varsa, eğer ülkeler arasında fitne salınarsa elbette ki, o fitnenin sayesinde ülkeler birbirine illerle muharebe yapacak. Ve onun ziyanını çeken hemen ülkenin, her iki ülkenin kimleridir? İnsanlarıdır ki telaf olurlar. Onların yıktıklarıdır ki mehf olur. Onların topladıkları Allah'ın izninin aileleridir ki tamamen diyar ve diyar düşürler, esir düşürler. Her bir formadaki Allah'ın beğenmediği bir şey. Diyor, çekinin fitneden, dilinizi fitneden koruyun. Eğer korumasanız, elediğimiz, danıştığımız o fitne kılıncdan da daha da itidir. Gelin ellerimizi kaldırın Allah'ın dergahına ve Allah'tan belə istəyir. Bari Xudaya, Pərverdigara, səni andırı, izzət, cəlalın, əzəməti və qadirinə. İlahi, bizləri də o fitnədən, şeytanın şərindən və istəməyənlərdən və nəfsimizdən uzaq qərar ver. İlahi, səni andırım, izzət, cəlalın, əzəməti və qadirinə. Bizi səni istəyənlərdən qərar ver. İlahi, cəlalın və kərəmətin xatirinə, ya Rəbbim Allah, düşmən tapdağı altında olan torpaqlarımız var. O torpaqların azad olub və o torpaqlarda belə gözəl cümə günlərin keçirməsini biz Azərbaycan xalqına nəsib qərar verdik. İlahi, Azərbaycan xalqının, müsəlman bazı qardaşlarımızın gün və güzaranın yaxşı olmasında iştirak edənlərə sən özün də kömək ol. İlahi, bu xalqı, bu Azərbaycanı sevməyən insanların şər və xətasını Azərbaycanımızdan və Azərbaycan xalqından, müsəlman bazı və qardaşlarımızın üzərindən uzaq qərar verir. İlahi, bizim xəstələrimizə şəfa libasını giyindir. İlahi, sənə an verirəm, cümə günüdür, mübarək gündür, duaların qəbul olunan günüdür. Ya Rəbbim Allah, bizləri bir-birimizə rəuf-i mehriban qərar verir. İlahi, bizləri Allah sevər, Qur'an sevər, Peyğəmbər sevər, Əhl-i Beyt sevər insanlardan qərar verir. İlahi, bizləri şeytanın vəsvəsəsindən, ailəmizi, övladlarımızı şeytanın vəsvəsəsindən uzaq qərar verginə. İlahi, ya Rəbbim Allah, bizləri sahibə zaman əleyhissalamın əskərlərindən qərar verginə. İlahi, müştəhid alim və rəbbanlarımız dünyadan köçüblər, ölənləri qəni-qəni rəhmət qərar verginə. Qalanlarını səhih salamət qərar verginə. İlahi, sənə andırım öz izzətin, öz cəlalın, öz əzəmətin xatirinə. Bizim bu cüməmizi birinci və axırıncı qərar verməginə. Ana bacılarımız, qız gəlinlərimiz gəliblər bu əzada, üzr istəyən bu məclisdə, cümə günündə iştirak edirlər. Ya Rəbbim Allah, onların da ibadətlərini, qıldığı namazları qəbul eylə ginə. Nə ki hacətləri var xanım Fatimə-i Zəhraya xatir, icra qərar ver ginə. İlahi, axsaqqallarımız, cavanlarımız var, ya Rəbbim Allah, onların da ürəyində hacət, istək var, şəri niyyətləri var ilahi. Kimin ki ürəyində nə hacət, nə istəyi var, onları rəva qıl ginə. Bütün dualarımızın qəbulu üçün Peyğəmbər və Ali Peyğəmbər sələvazı işləyir. Cəbər Allahu rəhnəkum və əhsənə əzəkum və rəhimim əftəkum. Rəhməllahu mən yəqra'ul-fatihə mə'əs-sələvazı.